Dəyərli kanal izləyicilərimiz, Masazır qəsəbəsində sizlərə 4 otaqlı, kupçalı həyət evi təqdim edirəm. Masazırda yeni 6 nömrəli məktəbə çox yaxın bir ərazidə yerləşir. Həyəti var, 1,5 sotda inşa olunub, evin yanına keçmək şərait var. Qiymət 93 min manat, 93 min manat təklif olunur, endirim olunacaq. Yerdən ümumi hesabla 6-7 daş kürsülüdür, zirzəmisi var. Su işıq daimidir, qazı var, mərkəzi kanalizasiyadır. Ətraf tam yaşayışdır. Belə ümumi ərazisidir. Həyətinə 2 maşın rahat şəkildə keçir və keçək evin içində olan şəraiti sizlərə tam şəkildə göstərəcəm. İlk olaraq dəhlizə daxil olmuşuq. Döşəmə isti döşəmədir. Bizim də evdə bu hissədə mətbəxdir. Gördüyünüz kimi mətbəx tam təmir döşəmə. Burada da isti döşəmədir. 93 min manata belə bir gözəl 4 otaqlı həyət evidir. Tam hazır vəziyyətdədir. Alıb dərhal köçmək də mümkün. Böyük bir qonaq otağıdır gördüyünüz kimi. Mətbəx arası monolit betondur. Yəni bu 1 ilə 2 mətbəx arası monolit betondur. Kombi xəttləri hər bir otaq ayrı-ayrılıqda çəkilib. Hazır vəziyyətdədir. Qonaq otağı bir də bu hissədən göstərim. Tam hazır. Qonaq otağı genişdir. Mətbəx də qonaq otağının üzbəüzdür. Bizim burada hamam otağıdır. Tam təmirli. Və qalxaq ikinci mərtəbə olan şəraiti göstərim. İkinci mərtəbəyə qalxmışıq. Dəhliz vasitəsilə bölünür otaqlar. Ümumi 4 otaqdır. O bu da yuxarıda olan birinci yataq otağıdır. Tam təmir. Eyvana çıxış, balkona çıxış bu hissədəndir. İkinci yataq otağıdır. Kombi xəttləri hər bir otaqda çəkilib. 93 min manat. Masazır qəsəbəsi, yeni 6 nömrəli məktəbə yaxın. Qoşa daşına tikilmiş, mərtəbəsi monolit beton olan həyət evi təqdim elədim sizlərə. Endirim də olacaq evə baxdıqdan sonra. Son izlədiyiniz təşəkkür edirəm.